Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Aktyor Rafael İskenderov Şehit Xudayar'ın qəbrini ziyaret edib. Bu haqda aktyorun kızı Gülarə İskenderova sosial media hesabından paylaşım edib. Bərdəyə gəlmişkən onları ziyaret etməmək olmazdı. Allah sizlərə rəhmət eləsin. Səsiylə hər kəsin sevgisini ürəklərimizə yazan Xudayar'ın məzarına yaxınlaşarkən sanki səsi canlandı qulaqlarımda. Ömrünün gənc yaşlarında həyatlarını vətəninə görə fəda edən şəhidlərimizin ruhu qarşısında baş əyirik. Ruhunuz şad olsun. Bizlərdən İmam Hüseyn ağamıza da salam çatdırın. Daha çok belki sağ olanda belki bana bakırlar. Hmm.